Faberlikdə olan sifarişlərim gəlib, birlikdə baxırıq. Hər kəsə salam. Bunun içində çox məhsul var. İlk olaraq bundan başlayaq. Belə bir diş fırçası sifariş etmişəm. Baxın, bu hissələri silikondur. Artıq bunu istifadə edəcəm. Bu fikirlərimi sizlə bölüşərəm. Daha sonra belə bir fərqli diş məcunudur bu. Dişləri çox yaxşı ağardır. Yoxlayacağam bunu da. Daha sonra belə bir maska var içində. Belə bir nəmləndirici var. Bir nəmləndirici üz kremidir. Daha sonra bu çox maraqlıdır mənə. Baxın, belə kalpli ənlikdir bu, səhv etmirəmsə. Ənlik deyil, highlighterıymış bu. Yox, ənliyi də var deyirəm də, baxın. Ənlik və highlighterdır. Burada bir ədəd də güzgüsü var. Çox maraqlıdır. Bunlar hər birini yoxlayıb sizə geri dönüş edəcəm. Bir də ən çox satanlardan Fortuna adlı bu parfümü almışam. Sizlə birlikdə baxın qoxusuna. Qəşəng qoxusu var. Bir fırçadır bu, hansı ki hər hansısa bir ləkə düşəndə paltarların üzərinə bundan aparmaq daha rahat olur. Sevirəm ümumiyyətlə Faberlikin o tip ev məhsullarını, çünki çox şey yarayır. Belə bir krem tendir. Buradakı rəngi berfe rəngidir, biraz daha zərlərlə qarışıqdır. Birlikdə yoxlayarıq. Daha sonra bir ədəd belə dezodorant almışam. Bunu papam yoxlasın deyə almışam. Qoxusu çox gözəldir. Belə bir dodaq boyası almışam. Rəngi elə gözəldir ki, bildiyiniz gül qurusu rəngindədir. Bir dənə də dodaq boyası almışam, amma onu artıq istifadə edirəm uzun zamandır və çox-çox qəşəngdir. Çox qəşəng nude gül qurusudur. Bu videoda biraz tünd düşür, amma tünd deyil. Bəyəndim bunu. Bunun içindəkilər bunlar idi. Bir də Faberlikin ev məhsulları xüsusilə çox-çox qəşəng olur. Mamam bunları daha çox bəyənir. Yenə də almışkən sizə göstərim. Bunu artıq neçənci dəfə də alırıq. Mən bilmirəm nə işə yarayır, amma mamam bilirəm ki, bəyənir bunu. Çünki artıq neçənci dəfə də alış edirik. Bir də bu da bilmirəm nə işə yarayır. Bunu da mamam demişdi alarsan, ona görə almışam. Çox qəşəngdir. Hansınınsa ağzını açıq qoymuşam. 100% budur. Bir də bu paltarları şifonyerə yığandan sonra belə qoxu olaraq vurursunuz ki, qəşəng qoxusun məhsullar. Yayğış etdiyimiz zaman paltarları belə bir qəribə qoxu gəlir. Ona görə də bunu almışam bütün şifonyerimə sıxmaq üçün. Belə, aldıqlarım bunlar idi. Siz də evinizdə oturub həm qazanıb, həm də uyğun qiymətli məhsullar almaq istəyirsinizsə, Instagramdakı linkə klik etməyi unutmayın. Hələlik!